Son illər dünyada sürətlə inkişaf edən turizm sahələrindən biri sağlamlıq turizmidir. Azərbaycanda da bu sahəyə böyük maraq göstərdiyini bildirən mütəxəssislərin fikrincə, insanlar səhhətləri ilə bağlı problemlərinin əlində ən yaxşı seçimi etmək üçün məhz sağlamlıq turizminə üstünlük verirlər. Sağlıq turizmi Azərbaycanda daha populyar olmağa başlayıbdır son bir neçə il ərzində. Bunun önəmliyi də istirahətin və müalicənin bir yerdə təşkil olunmasıdır. Bizim şirkət tərəfindən artıq 16 ildir təqdim olunur. Bu ildə yəni biz sağlamlıq turları istiqamətində özünü Çexiya kurortlarını lider görürük. Bu arada biz bunu hiss edirik ki, burada ciddi bir inkişaf var və müştərilərimiz də, əhali də, xüsusən ailələr deməli uzun müddətli istirahətlərini Avropada təşkil etməyə üstünlük verirlər. Bunun da yəqin ki, əsas səbəblərindən biri də Avropa Şengen zonasında Çexiyanın olması, həm insanların müalicə olması ailəsi ilə bir yerdə həftə sonu səyahətlərə də çıxmasından irəli gəlir. Yəni bu baxımdan Çexiya bu il çox populyarlıq təşkil edir. Karlovarı kurortları, yəni insanların sevilən bir məkanına çevrilməkdədir.